Son bir həftədir Azərbaycan və Ermənistan arasında sərhədlərin delimitasiyası və demarkasiyası prosesi sürətlənib. Bunun da nəticəsində hər iki tərəfdən müəyyən addımlar atılır. Əsasən Ermənistan tərəfinin sərhəddə yaratmaq istədiyi müxtəlif təxribatlar diqqət çəkir. Bu təxribatlar qarşısında Azərbaycan tərəfinin səbr nümayiş etdirərək silahdan istifadə etməməsi Ermənistan tərəfinin sərhədlərin bərpası ilə asan barışmayacağını göstərir. Elə dünən Ermənistan, Rusiya və Azərbaycan regional rabitənin blokdan çıxarılması üzrə üçtərəfli komissiyasının fəaliyyətini dayandırması haqqında bəyanat verdi. Bu və digər inkişaf edən hadisələr haqqında keçmiş Xarici İşlər Naziri Tofiq Zülfüqarova bəzi suallar ünvanladıq. Keçmiş nazir Ermənistanın bu bəyanatdan çıxmasını elan etməyini, öhdəliklərdən boyun qaçırmaq olduğunu və ciddi hadisə olduğunu hesab edir. Yəni, beynəlxalq qanunlara görə istənilən razılaşma ya da sazişin bəndləri hansısa tərəflər bunun icrasına razılıq verirlərsə, yəni sonra seçib birini icra eləmək və digərlərindən imtina eləmək, təbii ki, bu sazişdən imtina eləmək deməkdir. Bu ciddi məsələdir. Təkcə ona görə yox ki, Ermənistan bizim qarşımızda öhdəliklər götürüb. Orada üçüncü tərəf də var. O da sazişin icrasının icrasının təminatçısıdır. Məsələn, ona görə burada Azərbaycanın bu məsələyə ciddi bir reaksiyası olmalıdır. Münaqişənin tənzimlənməsində isə təminatçı Rusiya olsa da, digər bir söz sahibi olan dövlət isə Türkiyə Respublikasıdır. Bugün Türkiyənin Təhlükəsizlik Şurası Azərbaycandakı Türkiyəli hərbiçilərin fəaliyyətini müzakirə etməsi də Türkiyənin bu məsələdə Azərbaycanın maraqlarının sonuna kimi təmin olunmasında maraqlı olduğunu göstərir. Tofiq Zülfüqarov bugünkü iclasla bağlı da fikirlərini bildirib. O belə həssas məqamda Türkiyə-Azərbaycan əməkdaşlığının mühüm olduğunu vurğulayıb. Ümumi istiqamət bəllidir, çünki Azərbaycan-Türkiyə müdafiə sahəsində əməkdaşlıq bizim iki ölkə arasında olan əməkdaşlığın önəmli bir hissəsini təşkil edir. Bu baxımdan bu mövzuda belə deyək, qəbul olunan qərarlar Azərbaycan üçün çox vacibdir. Mən də müxtəlif fərziyyələr eşitmişəm ki, göy ki, baza açılacaq və s. Amma əslində qalsa, mən doğrusu o stereotip terminlərdən biraz uzaq olmaq məsləhət görərdim. Çünki indiki mərhələdə, daha doğrusu müasir dövrdə baza məfhumu biraz fərqlidir. Təlim mərkəzləri deyilə bilər ya da müvəqqəti yerləşmə məkanları kimi adlandıra bilər. İndiki mərhələdə biz əsasən hərbi əməkdaşlıq barəsində və onun dərinlənməsi siber barəsində danışmalıyım. Bu hansı mütəxəssislər hansı formaları təklif eləyərlərsə hesab eləyirəm ki sonra o gözlənilən səfər çərçivəsində bu məsələlər öz təsdiqini və dəstəyini ala bilərlər. Prezident Erdoğan'ın iyunun 15-16 planlaşdırılan səfərinin eyni günündə Biden və Putin görüşünün olması isə Türkiyənin NATO üzvü kimi regionda, xüsusilə Zəngəzur dəhlizində təhlükəsizlik baxımından hərbi mövcud olmaq istəyi barədə suallar yaranmaqdadır. Bu məsələyə münasibət bildirərkən Tofiq Zülfüqarov bu məsələ ilə yanaşı diqqəti digər bir məqama, Rusiyanın yenidən sərhəd boyu ərazilərə ATƏT-in Minsk qrupunun qayıtmasına tərəf çıxa biləcəyini və bunun çox təhlükəli məsələ olduğunu deyib. Bilirsiniz, bu məsələ ilə əlaqədar hesab edirəm ki, biz digər hadisələrə də diqqət yetirməliyik. Ələxsus Viyana'da baş verən hadisələrə. Çünki biz görürük ki, ATƏT-in çərçivəsində və orada hansısa hadisələr baş verir. Və bu, Azərbaycan üçün çox önəmli bir hadisələr. Biz başa düşməliyik ki, bəzən ictimaiyyətdə, misal üçün, belə bir fikirlər yayılır ki, Minsk qrupanın qayıtmağı və s. Və bu məsələ, yenə də deyirəm, bəzən insanlar buna belə də ciddi yanaşmırlar. Amma bu çox əhəmiyyətli bir hadisələrdir.
Və biz bunları izləməliyik və təbii ki, ona münasibət göstərməliyik. Mən nəyi nəzərdə tuturam? Rusiyanın daimi şurasında nümayəndəsi, yəni adətdə daimi şurasının nümayəndəsi belə bir geniş açıqlama verib və fikir bildirib ki, göy ki, Minsk qrupanın bölgəyə qayıtması bəlkə də Ermənistan-Azərbaycan sərhədin delimitasiyası və demarkasiyası barəsində orada bir vasitəçilik rolu öz üzərinə götürə bilər. Biz görürük ki, artıq Ermənistanın o uzun müddətdir ki, təxribatlar təşkil olundu sərhəddə. İndi Minsk qrupanın vasitəçiliyi və bəlkə də ondan sonra təklif olacaq və işte onu istisna eləmək, daha doğrusu mən əminəm ki, bu olacaqdır. Müşahidəçilərin yerləşdirilməsi və s. Yəni, biz görürük ki, artıq bu proseslər başlayır və təbii Azərbaycan-Türkiyə əməkdaşlığı bu dövrdə bizim üçün önəmli məsələlərdən biridir və ələxsus hərbi sahədə. Görsənir ki, Rusiya-Türkiyə tandemi ki, uzun müddət Minsk qrupanı bir məsafədə saxlayırdı. İndiki mərhələdə bəlkə də Putin-Biden görüşü ərəfəsində bəlkə də Rusiyanın mövqeyi dəyişə bilər və o üstünlüyü Rusiya-Türkiyə tandeminə yox, Minsk qrupanın həm sədirlərinə verə bilər. Bu təhlükəli bir məqamdır, məsələdir və təbii ki, bu məsələyə aid Azərbaycanın və Türkiyənin birgə mövqeyi çox vacibdir və çevik siyasəti də hesab edirəm ki, lazım olacaq. Mən istisna eləmirəm ki, Azərbaycan Minsk qrupanın belə deyək, fəaliyyətindən imtina eləməsi barəsində fikir səsləndirə bilər. Analizlərdən çıxara biləcəyimiz əsas nəticələrdən biri də o ola bilər ki, növbəti həftə Amerika prezidenti Bidenin Türkiyə və Rusiya prezidentləri, eləcə də Türkiyə prezidentinin Şuşaya səfəri fonunda çox hərəkətli və vacib qərarların ola biləcəyi bir həftə olacaq.